Prezident İlham Əliyev Novruz bayramı ilə əlaqədar Azərbaycan xalqına müraciətində bir sıra maraqlı məqamlara toxunub. Stat 2-ci Qarabağ müharibəsi dövründə bizə qarşı nə qədər təzyiqlər oldu? Ermənistana nə qədər yardımlar göndərildi? Hər gün silahlarla dolu bir neçə yük təyyarəsi göndərilirdi. Xarici ölkələrdən muzdullar gətirilirdi, göndərilirdi. Ermənistanın müttəfiqləri bizi müxtəlif yollarla dayandırmağa çalışırdılar. Heç kim bizim qabağımızda dura bilmədi. Mən demişdim ki Öldü var, döndü yoxdur. Ya Qarabağın azadlığı, ya ölüm. Heç kim bizim qabağımızda dura bilmədi. Bu gün də dura bilmir, sabah da dura bilməyəcək. Əgər kimsə fikirləşir ki, bizə qarşı cızılmış çirkin planlar həyata keçirilə bilər, səhv edir. Bizə qarşı hər bir çirkin planın plana bizim güclü iradəmiz, güclü siyasətimiz, müzəffər ordumuz cavab verəcək. Dövlət başçısı bildirib ki, Qarabağ Ermənistandır və nöqtə deyən Ermənistan rəhbərliyi bu gün Görünür nədir? Bu gündə deyir ki, bizə imkan verin 29 min kvadrat kilometr ərazidə biz yaşayaq. Bunu işğal dövründə niyə demirdi? İşğal dövründə nə üçün bizim işğal edilmiş bütün torpaqları dırnaq arası Dağlıq Qarabağ Respublikası adı altında birləşdirməyə cəhd göstərmişdilər. Kitablar dərc edilirdi. Bu çirkin əməllərə, bu qanunsuz əməllərə göz yumub beynəlxalq təşkilatlar Bəzi erməni-pərs ölkələr nə üçün o vaxt Ermənistan'a irad tutmurdular? Biz nə qədər ikili standartlarla üzləşməliyik? Biz nə qədər riyakarlıqla üzləşməliyik?